pansionatlardan köçürülmə və dediyimiz bağlı, kimi, Fuad müəllim, biz o məsələnə Rövşən bəydən əvvəl də sizə sual verdik ki, məsələn, paytaxtda məskunlaşmış bir ailə köçürülür Qobuya. Aydın məsələdir ki, 20 il, 25 il paytaxtın müəyyən bir hissəsində artıq iş, güc, Lökbatan və yaxud da digər biraz uzaq qəsəbələrə mənzil məişət şəraiti yaxşılaşdırılır, buna söz yox. Amma məsafə baxımından onda hər şey dəyişməli olur. Ailə başçısının iş yeri, övladların məktəbi, ailə təhsil ocaqlarının şəhərdə olması, bu kimi maniyələr bəzən görürsünüz, insanları hiddətləndirir. Doğru. Haqlı və haqsız narazılıqlar var. Doğru. Təbii ki, siz də görürsünüz, doğru, biz də görürük. Bax, bu məsələyə aydınlıq gətirməyinizi xahiş edirəm. Həmin Şüvalandakı ki, pansionatla bağlı səhv etmirəmsə, siz orada çəkiliş də etmişsiniz. Bununla bağlı Dövlət Komitəsi rəsmi açıqlama vermişdi və sizin reportajda da o səsləndirdi. Səhv etmirəmsə, 30-40-a yaxın ailə oradan hələ də köçülməmişdi və onların köçülməsi inşallah Qobu Park yaşayış kompleksini nəzərdə tutulub. O ki, qaldı bəzi hallarda, deyək ki, planlaşdırılmış təqdirdə o həmin planların həyata keçirilməməsi, bilirsiniz ki, yəni müxtəlif fövqəladə hallar baş verir. Yəni yanğınlar da olmuşdur, bilirsiniz ki, son aylarda digər xoşa gəlməz force majeure hadisələr baş verir ki, həmin planlara deyək ki, öz korrektivlərini etməli olurlar və bu baxımdan da yenə də məcburi köçkün soruşlarımızı biz çox gözəl dərk edirik, çox gözəl başa düşürük, amma əfsuslar olsun ki, yəni elə hallar olur ki, biz arzularla reallıqlar üst-üstə düşmür. Yəni belə hallar mövcuddur. Digər bir